Mən sizə öz tarixçəmi deyərdim. Bəli. Yəni autizmlə bağlı siz söhbət apardınız. Və mən bilirəm ki, mənim nəvəm, yəni mənim qız övladım, belə götürüm. Qızınızın qızı? Qızımın qız övladı. Onlar ikiz idilər. Ancaq qız dünyaya gələndə oğlan qız idi. Aha. Qız dünyaya gələndə o 2 yaş, 1 yaş yarım, 2 yaşdan sonra uşaqda müəyyən dəyişikliklər siz dediyiniz kimi hiss elədik. Ayaq üstə gec gəzmək, ayaq üstə dura bilməmək, yəni bu əl hərəkətləri. Mən şübhələnmişdim ki, bu uşaq niyə belə eləyir. Ancaq sonradan biz məlum oldu ki, o uşaq gəzmək, ayaq üstə durmaq bu problemləri var. Ancaq uzun illərdir ki, o sahədə mən və ailəmiz, qızım, həyat yoldaşı. Yəni, o uşağı hər yerə apardıq, müxtəlif müalicələrə. Ancaq ona autizm deməzdim. Çünki onun bir var autizm, ağır bir var yüngül elementləri, ünsürləri var onun. Yəni, onda ancaq sol ayağını çəkmək, ayağını aparmaq, o istiqamətdə çətinlik var idi. Yəni, ayaq hərəkətləri sanki geriləmə var. Bəli, bəli. Ona görə müxtəlif fizioterapiyalar, masajlar, dəniz, qum və s. Həkimlər nə dedisə, onların hamısını elədik. İndi Allahın böyüklüyünə şükür olsun. İndi vəziyyəti yaxşıdır, çox şükür, gəzir, qaçır, gedir. Ancaq haradasa onda müəyyən əlamət qalıb, ayağını qalıb. Ancaq bizim burada David mərkəzi var. Uşaq inkişaf mərkəzi, bəli. O İzraildə, Bakıda bir ildən çoxdur, səhv etmirəmsə, hə, Nurani xanım. Ancaq onlar İzraildən gəlmişlər. Orada müxtəlif, deməli, mərkəzi sinir sistemin oyanması ilə bağlı. Elə siz o verirsiniz, elə onu. O sinir sisteminin oyanması ilə bağlı müxtəlif, deməli, siqnal deyim, nə deyim, mən o tibbi dildə deyə bilmirəm. Ancaq o hərəkətləri eləməklə o uşaqlarda müəyyən dönüşlər əmələ gətirdilər. Şəxsən mən öz nəvəm barədə deyirəm ki, onun yerişində dəyişiklik oldu, ayağını göyə qaldırmaq, yerdən qalxmaq, müəyyən yuxarı nərdivanla qalxmaq, pləkənlərdən düşmək. O dəyişikliklər uşaq inkişaf mərkəzindəki növbəti müalicədən sonra özünü göstərdi. Bəli, bəli. İnanın, 5-ci müalicədən sonra mən o dəyişikliyi gördüm. Çünki adi uşaq bir kəlmə söz işlətdi ki, pləkənlər özüm düşürəm, dedim, yox, mütləq tut. Çünki qorxurdum ki, o düşəndə yıxıla bilər. Ancaq dedi, yox, mən özüm düşürəm. Öz dediyim, mənim beynim mənə deyir ki, özün düş. Düş aşağı. Özün düş. Hə, özün düş. Çox qəribə söz deyirdi. 13 yaşında uşaqdır da, kiçik də deyil. Ondan sonra gördüm, həqiqətən də uşaq özü düşür və mən ona görə o mərkəzin işçilərinə, Yeninə xanıma, doktor Davidə, Yusifə xanıma dərin minnətdarımı bildirirəm və ora gedəndə də mən görürəm ki, orada nə qədər valideynlər var, başqa ölkələrdən gəlirlər və onlarla biz orada elə bir mərkəz düzəldiblər ki, orada şərait var. Yəni, valideynlər danışır, uşaqların ünsiyyətə baxırıq və bizə müsbət təsir bağışladı. Yəni, hər bir uşaqda olan irəliləyiş, orada müxtəlif oyunlardır. Hər iki oyunlar var orada, musiqi ilə olan oyunlar var orada. Yəni, çox hərəkətlər var. Yəni, orada ximikat ilə bir şey yoxdur. Kimyəvi dərmanlar yoxdur. Yəni, ancaq onların müəyyən üsulları var. O üsulları da onlar, bəlkə də indi özləri Bakıda kimlərəsə, hansı həkimlərəsə öyrədərlər, deyərlər. Alternativ təbabət olaraq istifadə edirlər. Bəli, təbabət olaraq deyərlər. Yəni, onların daxili işlərdir o. Sadəcə olaraq ki, mən bu yeniliyi öz nəvəmdə gördüm. Və digər uşaqlarda da orada gördüm. Hətta bir jurnalist orada gəlmişdi. O jurnalist heç yeriyə bilmirdi. O şəkilləri göstərdi, videonu göstərdi bizə. Dedi, indi baxın, mən necə gəzirəm, o gəzməyini göstərdi. Və gördük ki, həqiqətən də onun yerişi açılıb. Bu mənada həm də onlarda çox yüksək insanlara qarşı, yüksək sevgi var uşaqlara qarşı. Yəni, onu onlar göstərə bilirlər. Sağ olsunlar, mən çox razıyam o mərkəzə. Əziz tamaşaçılarımız, Elmirə xanımın adını çəkdiyi, söylədiyi Uşaq İnkişaf Mərkəzi Yerusəlimdə, İzraildə yerləşən və 20 ildən artıqdır fəaliyyət göstərən Ver David Mərkəzinin Bakıda açılan bir filialıdır. Bəli, Yerusəlimdə yerləşən bu mərkəzə dünyanın müxtəlif ölkələrindən, Amerika Birləşmiş Ştatlarından tutmuş Afrikanın uzaq ölkələrinə qədər valideynlər axın-axın gəliblər bu 20 il ərzində. Yəni, biz sadəcə olaraq bunu söz olaraq sizin diqqətinizə çatdırmırıq. Əgər siz onların Ver David Mərkəzinin YouTube səhifəsinə daxil olsanız, siz özünüz orada dünyanın müxtəlif ölkələrindən gələn uşaqların müalicəni necə alıblar, necə sağalıblar, necə sonra danışmağa başlayıblar, necə sonra yeriməyə başlayıblar. Bütün bunların şahidləri.
şahidi olacaqsınız. Yəni biz də bu videoları, bəli, eşitməklə bağlı problem olanlar. Biz bu videolara baxdıqdan sonra belə qənaətə gəlmişik ki, həqiqətən David Eichelin və Yosifa Eichelin 20 ildir ki, tətbiq etdikləri müalicə nəticəsində autizm uşaqlar sağalır, Dana xanım, təsəvvürünüzə gətirirsiniz. Amma biz dünənə qədər, məsələn, mən elə bilirdim ki, autizm varsa uşaqda, uşaq sağalmayacaq. Şəxsən, mən bunu belə bilirdim. Yəni, uzun müddətli müalicələr gedə bilər, uşaq hansısa kəkəliyə-kəkəliyə hansısa bir sözü, hansısa bir ifadəni deyə bilər. Amma uşaqda tamamilə autizm əlamətləri yox olsun. Yəni, buna biz inanmırdıq. Amma mən gözümlə gördüm orada uşaqları. Autizm əlamətləri yox olan uşaqları. Nurana xanım, mən bir əlavə edirdim ki, onların ən dəyərli bir, bu yaxında bizə bildirişləri oldu uşaqla bağlı. Onlar uşağın rengindən olan, uşaqlıqdan olan bütün simkaları, onların hamısını göndərdilər İzrailə. Bəli. Və İzraildən cavab gələndən sonra biz neçə illərdə o uşağı, 13 ildir də, 14 ildir, biz o uşağı aparırıq hər yerə. Bütün həkimlərdən keçirmişik demək olar ki, bizə gərək olan həkimlərdən. Və onlar oradan cavab gəldi, rengində harada ki, çox... Cüzi bir, çanaq sümüyündə olan balaca sürüşmədir, bilmirəm nədir o. Yəni, onu qeyd elədilər ki, osteopata aparın, güclü bir osteopata göstərin bunu. Halbuki bizə o rengenə baxanlar, həkimlər demişdir, onun belinə, ayaqla bağlı heç bir problemi yoxdur. Ancaq tonuslu ayağa açılacaq. Demək ki, o cüzi bir zərrə qədər olan bir problem. O cüzi zərrəni onlar bildi, İzraildə bilib göndərdilər bizə bu yaxında. Ona görə biz biraz əsəb də keçirdik ki, indiyə qədər bizdə olan həkimlər İndi hal-hazır biz həmin o prosesi, o müalicəni aparırız.